Rusya rəsmiləri və hətta qeyri-rəsmiləri, Kremlin sözçüləri sanki şuurlu şəkildə dünyada gərginliyi artırırlar. Bir-birinin ardınca sərt açıqlamalarla çıxış edirlər. Sanki artıq bizim itirəcəyimiz bir şey qalmayıb, onsuz da hər şeyi itiririk, qoy hamı itirsin kimi bir kampaniya aparırlar. Heç şübhəsiz ki, Moldaviyanın bu separatçı regionunda baş verənlər Kremlin göstərişi ilə baş verir. Nə oldu? Uzun illərdir ki, orada heç bir gərginlik yox idi və birdən-birə bir günün içində Dinestriyanı adlanan həmin o separatçı bölgədə haradakı etnik ruslar yaşayırlar və onların əslində Rusiya vətəndaşlığı da verilib. Deməli, həmin rusları təmsil edən o separatçı bölgənin bütün səviyyələrdən olan, yəni həm şəhər, həm qəsəbə, kənd deputatları dırnaqarası bir araya gəliblər və Rusiyaya müraciət ediblər. Adamın yadına lap o Donbas regionunun Donetsk, Lugansk deputatlarının Rusiyaya müraciəti düşür. Onlar da elə başlamışdılar. Vaxtı ilə Abxaziya, Cənubi Osetiyanın da məsələsi elə başlamışdı. İndi də onlar Rusiyaya müraciət ediblər ki, ay amandı, Moldaviya bizi blokadada saxlayır, bizim həyatımıza təhlükə var, tez bizi xilas edin bu vəziyyətdən. Əlbəttə ki, bu koordinasiya olunmuş bir işdir və xüsusilə də orada vurğu salınır ki, bu Dnestriyanı regionda yaşayan 220 min nəfər insan Rusiya vətəndaşlığını qəbul edir. 220 min nəfər həmin bölgədəki o separatçıların artıq Rusiya vətəndaşıdır. Yəni Rusiya vaxtı ilə özünü biraz da təliyə salıb. Güya öz aləmlərində bu şəkildə həmin o Dnestriyanıya müdaxilə üçün legitim özlərinə argument qazanıblar, amma indi də onları bu çətin vəziyyətə də sala bilər. Çünki baxaq görək Rusiyanın indi real olaraq Moldaviyaya müdaxilə etmək imkanı varmı? Mən açıq demək istəyirəm ki, bu gün Rusiyanın belə bir imkanı görünmür. Əlbəttə ki, Ukraynaya savaşa başlayanda Rusiyanın məqsədlərindən biri də Moldaviyaya müdaxilə edib Dnestriyanı da birləşdirmək idi özünə. Əlbəttə ki, onların təbirincə birləşdirmək, yəni işğal etmək idi. İndi mən bilmirəm, imkan var Qənimət bəy sizin texniki baxımdan ki, həmin o xəritələri təqdim eləyəsiniz bizim izləyicilərimizə. Deməli, söhbət ondan gedir ki, bu Dnestriyanı bölgə bir tərəfdən Ukrayna ilə əhatə olunur, o biri tərəfdən Moldaviya ilə əhatə olunur və Rusiyanın oraya ilə heç bir quru yolu ilə əlaqəsi yoxdur. Ona görə də Rusiya müharibənin ilk mərhələsində çox çalışırdı ki, Qara dəniz sahillərini Ukraynanın tezliklə işğal eləsin. Xüsusilə Odessa'nın işğal edilməsi bütün mənalarda Rusiya üçün vacib sayılırdı. Ona görə də Şimal dənizindən də, Baltik dəniz donanmasından da böyük desant gəmilərini öncədən gətirmişdilər Qara dənizə ki, həmin o desant gəmiləri vasitəsilə Qara dəniz donanmasından güya desant çıxaracaqdılar Odessa'ya və Odessa'nın Nikolayevin deməli işğal olunması ilə Moldaviyaya hücum və Dnestriyanın birləşdirilməsi nəzərdə tutulurdu. Bu artıq real deyil. Çünki nəinki Odessa'nı, Nikolayevi işğal eləmək, indi Rusiyanın heç Ukraynanın cənubunda hansısa bir qəsəbəni belə işğal eləmək imkanları qalmayıb. Orada mövqe döyüşləri gedir, demək olar ki. Müvazinət vəziyyətidir. Düzdür, Ukraynada torpaqlarını azad eləyə bilmir, amma Rusiyada bir ilin ərzində bir 30 min nəfər adam yaşayan, deməli, Avdiyevka kiçik şəhərini işğal eləyə bilib. Bu vəziyyətdir. Ona görə də bu günləri Rusiya istəsə nə edə bilər ki Moldaviyaya? Hava yolu ilə imkanı yoxdur. Bilirsiniz ki, hətta öz ərazisində artıq Rusiyanın təyyarələri vurulur, öz ərazisində. Xüsusən bu, deməli, bu A-50 təyyarələri ki var, NATO sistemi ilə AVAX-ı əvəz eləyir. Bütün, belə deyək ki, uçan radar sistemidir və bütün aviasiyanın fəaliyyətini koordinasiya eləyir. Onlar heç Azov dənizinin üstündə gəlib yaxınlaşa bilmirlər. Artıq o qədər məsafədən Ukrayna onları vurur. İndi onlar necə desant ata bilərlər ki, deməli, Moldaviya ərazisinə. O imkanları yoxdur. Quru yolu ilə də gedə bilməzlər, dənizlə də gedə bilməzlər. Beləliklə, fiziki olaraq bugün Rusiyanın Moldaviyaya müdaxilə etmək imkanı yoxdur. İkincisi, orada həmin o Dnestriyanın özünün də fiziki imkanı yoxdur ki, Moldaviyaya nəsə eləsin. Orada cəmi Rusiya kontingenti 1500 nəfərdir. Bir neçə min nəfər də həmin o Dnestriyanı əhalisindən ordu fason düzəldiblər. Amma Moldaviyanın baxmayaraq ki, deməli, özünün də ordusu məhduddur. Onlar neytralitet elan ediblər. Cəmi 8 min nəfərlik ordusu var və özü də böyük dövlət deyil. Amma 50-60 min nəfərlik rezervi var və üstəgəl
Rumuniya ilə çox ciddi yaxınlığı var, təqribən bizi ilə Türkiyə kimidirlər və üstəgəl Avropa Birliyinə namizəddir və Avropa Birliyi NATO əlbəttə ki Moldaviyanı demək Rusiyanın işğal etməsinə göz yummaz. Ona görə də əgər tutaq ki belə bir avanturist hansısa bir formadasa, bir savaş başladılsa belə, həmin o Dnestriyandakı separatçılar qısa bir müddətdə həm Ukrayna tərəfindən bir tərəfdən hücuma məruz qalar, həm Moldaviya tərəfdən, həm də Moldaviya Rumuniyanın ciddi köməyi olar və qısa müddətdə o separatçı bölgə ümumiyyətlə ləğv edilər. Fiziki baxımdan Rusiyanın bu imkanı yoxdur. Ermənistanla bağlı baxaq. Ermənistanla bağlı Rusiyanın Ermənistanı işğal eləmə imkanları varmı? Xeyr, yoxdur. O gümrüdəki bir neçə min nəfərlik hərbi bazanı, imkanlarını çox şişirtmək lazım deyil. Əvvəla oradakı peşəkar hərbçilər də aparılıb Ukrayna ilə savaşa, daha çox ora çağırışçılar gətirilib. İkincisi, onlar Ermənistanın içində təcrid olunmuş vəziyyətdədirlər. Və Rusiyanın hətta kommunikasiya imkanları da məhduddur Ermənistana nəsə gətirməyə. Əvvəla heç yoxudur, bu saat nəsə tapsa savaşmaq üçün silah, hərbçi, peşəkar hərbçi onu Ukraynaya göndərir. İkincisi, fiziki imkanı yoxdur. Gürcüstan ona bu imkanı verməz. Azərbaycan tərəfindən bunun edilməsi mümkün olmaz. Hətta Azərbaycan hakimiyyəti bütün nə qədər bütün o tənqidlərimizə rəğmən hesab edirəm ki, bütün dünya ilə qarşı durmaya getməyi və Rusiyanın açıq hərbi tərəfdaşı olmağı qəbullana bilməz. Ona görə də Ermənistanın içində də, çünki Ermənistanı da şansı onda gətirib ki, bəxti onda gətirib ki, Rusiya ilə ümumi sərhədli yoxdur. Və oradakı o hərbi baza onun imkanlarını şişirtmək lazım deyil, onun Ermənistanı işğal eləmək imkanları yoxdur. Ona görə də uzun müddət Ermənistanda hakimiyyət dəyişikliyi etmək istəsələr də, Ermənistanı öz nəzarətlərinə qatmaq istəsələr də, Rusiya uzun müddət birbaşa işğal senarisi yox, nə senarini seçib? Ermənistanda hakimiyyət dəyişikliyi senarisi seçib. Onu da eləyə bilməyiblər. Ən Paşinyan üçün əlverişsiz vəziyyətlərdə, hətta məsələn, İkinci Qarabağ savaşında Ermənistan məğlub olandan sonra, sonra bu axırıncı dəfə deməli bizim Qarabağda Azərbaycan tərəfindən həyata keçirilmiş antiterror əməliyyatından sonra dəfələrlə Rusiya çağırışlar eləyib. Oradakı özünün o 5-ci kolonunu təşkilatlandırıb, pul verib, onları istiqamətləndirib, media dəstəyi verib, hər tərəfli onları hazırlayıb ki, onlar Paşinyanı devirə bilsinlər. Amma erməni xalqı getmir həmin bu Rusiya pərəst siyasi qüvvələrin ardınca. Baxın, baxmayaraq ki, Rusiyanın köməyi ilə həmin o Rusiya pərəst qüvvələr, yəni o Köçəryan Sarkisyan birliyi, vaxtı ilə bizim çox böyük ərazilərimizi işğal eləmişdilər. Baxmayaraq ki, həmin o cütlüyün hesabına Rusiya Ermənistan iqtisadiyyatına milyardlar qoyub. Ermənistan ordusuna milyardlarla dollarlıq silah verib. Ermənistan iqtisadiyyatında Rusiyanın bu gün də çox böyük payı var. Amma erməni xalqı artıq tək Paşinyanın siyasəti deyil bu. Erməni xalqının yarıdan çoxu artıq Rusiyanın nəzarətindən çıxmaq istəyir. Avropaya inteqrasiya olmaq istəyir. Ona görə də baxın, bu qədər belə deyək də onların gözündə uğursuzluqlarına rəğmən Paşinyanın, çünki bizimlə savaşda bütün mərhələləri itirib, uduzub, bütün bu uğursuzluqlara rəğmən ancaq Paşinyan ki onlara xalq hakimiyyəti və Avropa perspektivi vəd edir. Onlar hazırdırlar ki, Qarabağla bağlı o mənasız xəstə iddialardan da imtina eləsinlər, hər halda əksəriyyət, hamı deyil. Əksəriyyət o iddialardan imtina eləməyə, Rusiyadan qopmağa, hətta Rusiyanın sanksiyalarını, iqtisadi yaradacağı çətinlikləri gözə almağa hazırdılar, amma deyirlər ki, biz öz balaca respublikamızda demokratiyanı qoruyub saxlayaq və Avropa tipli bir ölkə olaq, Avropaya inteqrasiya olaq. Ona görə də, deməli, indi Rusiyanın Ermənistanda da İkinci cəhə açıb, özü şəxsən ora işğal eləməyə, yeni bir qaynar savaş çıxarma imkanları yoxdur. Bir ümidləri qalıb Paşinyanın şəxsən özünə qarşı suiqəstdə. Onu da əvvəla Paşinyanı yaxşı qoruyurlar. Mənim şəxsən şübhəm yoxdur ki, qərb ölkələrinin xüsusi xidmət orqanları da onun mühafizəsinə cəlb olunublar. Amma ikincisi, açığı mən bu barədə də demək istəyirəm. Hətta Ermənistandakı vəziyyət o həddə gəlib çatıb ki, artıq bu proses Paşinyanın şəxsindən tək asılı deyil artıq. Baxın, deməli, artıq Ermənistanda Paşinyan xeyli müddət qala bildi hakimiyyətdə və bir qərb yönümlü elita formalaşıb. Bu günlərdə Avropa Birliyinə inteqrasiya edəcəyik, qoşulacaq Avropa Birliyinə bəyanatını heç Paşinyan vermədi. Kim verdi? Parlamentin spikeri.
Yəni bugün artıq Ermənistanda Paşinyandan əlavə də çoxlu sayda tanınmış siyasətçi formalaşıb ki, bu komandada onlar Ermənistanın Avropa perspektivinə inanırlar, Rusiyaya qarşıdırlar və hətta nəzəri cəhətdən tutaq ki, Paşinyanın həyatına bir təhlükə yaranmış olsa belə, bu gün Paşinyanın aradan götürülməsi belə demək, Ermənistanı Rusiyanın orbitinə qaytarmaq iqtidarında deyil. Ona görə də mən real hesab eləmirəm ki, Rusiya Moldaviya və Ermənistana birbaşa müdaxilə etsin. Amma bunu arzulayırmı və ikinci cəbhə olmağını istəyərmi Rusiya? Əlbəttə ki, istəyir. Niyə istəməsin? Baxın, bir neçə ay bundan qabaq, ötən ilin oktyabrın 7-sində İsraillə Həməsin arasında yaranmış bu savaş, yaxın şərqdə çıxmış bu savaş nə qədər Rusiyanın işinə yaradı? Bilirsiniz, fərq bundadır ki, Rusiya tək adam hakimiyyət tərəfindən idarə olunur. Orada parlamentdə, mediada, məhkəmədə, icra hakimiyyəti də, nazirlər kabineti hamısı bir adamdır. Ağlına nə gəlirsə, ürəyindən nə keçirsə, o qərarları verir və hamı onu dərhal icra edir. Amma Qərbin o böyük üstünlüyü ki var bizim nəzərimizdə, amma məsələn Putinin nəzərində o böyük bir zəiflikdir ki, Qərb ölkələri ictimai rəy ilə idarə olunur, seçki ilə idarə olunur. Ona görə oradakı siyasətçilər ictimai rəydən daima asılıdırlar. İctimai rəydə də kim onu yönləndirə bilsə, onun işləri yaxşı gedir. Deməli, Qərb ictimaiyyəti özü də həyatı yaxşı olduğuna görə, öz komfortundan keçmək istəmədiyinə görə, hər hansı müharibələrə belə uzaqdan baxır, istəmir müharibə. Baxın, məsələn, Azərbaycanda çox populyardır ki, belə bir fikir, hökumət də şişirdir bu fikir ki, güya Amerika Birləşmiş Ştatlarında elə hamının ürəyindən keçir ki, Amerika dünyanın jandarmı olsun, oranı idarə eləsin, buranı idarə eləsin. Amma əslində Amerikada əhalinin xeyli hissəsi Amerikanın ümumiyyətlə dünya işlərinə qarışmağını istəmir. Biz öz həyatımızı yaşayaq deyir. Və dünya işlərinə hətta lider statusunda da müdaxilə eləməyin əleyhinədir. O cümlədən Avropada da belə cərəyanlar çoxalıb və ona görə də Rusiyanın avtoritar rəhbərliyinin stavkası, ümidi onadır ki, Qərb ictimaiyyəti daha tez yorulacaq. Və ona görə də gördülər ki, necə yaxın şərqdəki konflikt Ukrayna savaşını belə deyək, xəbər başlıqlarında birinci yerdən müvəqqəti də olsa sürüşdürdü. İsrail ilə Həməsin savaşı gəldi birinci yerə, Qəzzadakı o humanitar vəziyyət gəldi birinci yerə. Bir müddət sanki Rusiya nəfəs almış oldu. O cümlədən Qərbin resursları da məhdud oldu. Görürsünüz, neçə aydır ki, Amerika Birləşmiş Ştatları hələ də Ukraynaya yardım haqqında qərarı verə bilməyib. Ona görə də Rusiyanın texnologları, siyasətçiləri düşünürlər ki, aha, mümkün olsa ikinci bir cəbhədə dünyanın başını qatar, Qərb ictimaiyyətini yorar və axırda deyərlər ki, ümumiyyətlə bilirsiniz nə var? Gedəyin kompromisə, görə bu Putin nə istəyir, Rusiya nə istəyir? Onunla razılaşaq, qulağımız dinc olsun. Və Rusiyanın avtoritar rəhbərliyinin indi ümidi bunadır. Ona görə də çox istəyirlər. İkinci savaş olsun, ikinci bir cəbhə açılsın. Amma mən təhlil elədim ki, Rusiyanın özünün nə fiziki olaraq buna imkanı yoxdur, nə də deməli bugün yaxında bu hiss olunmur, gözlənilmir. Amma sadəcə bu ritorikanın Rusiya tərəfindən aparılması bizim üçün Rusiyanın qonşusu olaraq çox böyük təhlükədən xəbər verir. Çünki baxın, biz bu günləri nədən danışdıq? Rusiyanın fiziki imkanının Moldaviya və Ermənistana müdaxilə etməyə imkan verməməsindən danışdıq. Yəni, hər kəs başa düşür ki, sabah o fiziki imkan yaransa, Rusiyanın bütün qonşuları təhlükə altındadırlar. Bu, Mərkəz Asiya Respublikalarına da aiddir, bu bizə də aiddir, Gürcüstana da aiddir. Ona görə də buradan çıxan nəticə həm də nədir? Nə qədər ki, Rusiyanın belə bir fiziki imkanı yoxdur, o ölkə ki, başqa dövlətlərin suverenliyinə hörmət etmir. O ölkə ki, çox rahatlıqla, süni bəhanələrlə hazırdır digər ölkələri işğal eləməyə, ondan qaçıb qurtarmaq lazımdır. Suverenliyimizi möhkəmlətmək lazımdır. Təhlükəsizlik sistemlərinə inteqrasiya eləmək lazımdır. Və biz bunun ilk növbədə biz bunun fərqində olmalıyıq. Çünki çox təəssüf ki, məsələn, Ermənistan və Moldaviyadan fərqli olaraq, hətta bəzi Mərkəzi Asiya Respublikalarından da fərqli olaraq bizim ümumi sərhədimiz var Rusiya ilə. Və ona görə də biz Rusiyanın o təhlükəsini daha yaxında hiss etməliyik və bu oyunları dayandırmaq lazımdır. Rusiya ilə bu oyun oynamaq, Rusiyanı regiondan buraxmamaq, bunlar hamısı milli maraqlarımıza səhv siyasətdir. Təkcə Moldaviya ilə bağlı
Ermənistanla bağlı Rusiyadan gələn təhdidlər sübut edir ki, bu bir təhlükəli qonşudur və bundan tez aralanmaq, hara getmək lazımdır, daha təhlükəsizlik sistemə getmək lazımdır.